Ve bihi nesta'in innehu khayru nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'daihim ecmain min al-an ila liqai yevmiddin. Geçen bəhsimizdə dedik ki, neçə dənə irradlar ve işgallar varid olubdur. Tevhid bəhsində, Allah'ı tanımalıq bəhsində biz bir dənə onlara cavab verəcəyik. Geçen dərsimizdə naməhsus mövcuda etiqadı barəsində danışdıq. Təqribən budur idi ki, o şey ki naməhsusdur, onun o yoxdur. Əgər olsaydı məhsus olardı. Belə bir irad eləmişdilər. Biz də onların cavabında lazımı qədər sözləri dedik ki və nihayəti bu idi ki, heç də belə deyil, bir şey naməhsus ola, amma özü də olmaya, ya bütün olanların hamısı məhsus olmalıdır. Çox şeylər var, hissiyatlar var, idrak özü filan ki, bunlar heç biri məhsus deyil, amma vardılar da. Bugünkü bəhsimizdə elə bil, materialistlərin və maddilərin tərəfindən Allaha əqidə bağlamaq barəsində elədikləri irad və verdikləri nisbətlərdən də birinə cavab verəcək. O da ibarətdir bundan ki, maddilər və camiyyəşünaslardan bəzilər tərəfindən belə bir şübhə çıxardıblar ortalığa ki, Allahın varlığına etiqad bağlamaq təhlükələrdən qorxmağın nəticəsində, xüsusən də zəlzələdən, göy gurullamadan, təbii hadisələrdən və bunlar kimi şeylərdən qorxmağın nəticəsində insanda vücuda gəlir. Həqiqətdə deyir, bəşər özünü rahat eləməkdən ötürü və öz psixologiyasını düzəltməkdən ötürü, ələuzubillah, bir dənə xəyalı olan Allah adında elə bir varlıq təsəvvür eləyirlər, ona pərəstiş eləməyə başlayırlar. Və bu cəhətə görə də nə qədər təbii varlıqların təbii illətləri və təhlükələrdən amanda olmağın yolların tanıdılar. Yəni, belə deyək də, bunlar deyirlər ki, bu cürə Allah'ı təsəvvür eləyirlər və bunun nəticəsində deyirlər, məsələn, zəlzələni Allah elədi, göyü Allah gürültatdı, ildirimi Allah. Amma sonradan gəldilər, oxuyurlar, savadlanırlar, savadlanandan sonra bu təbii illətlərin, təbii hadisələrin, illətlərin tanıyandan sonra, nə bilim, elmi yolunu tanıyandan sonra bu adamların Allaha nisbət olan əqidələri və etiqadları azalmağa başlayır. Bunlar belə deyirlər. Pəs, bunların iradları ibarət oldu bundan ki, Allaha əqidə qorxu və cəhalətin nəticəsindən əmələ gəlir. Biz güya təbii hadisələrdən qorxmuşuq və o təbii hadisələrin illətini bilməmişik, nədən yaranır, onu bilməmişik, ona cahil olmuşuq. Ona görə də Allah adında bir varlıq təsəvvür eləmişik və onu pərəstiş eləməyə başlamışıq. Və hər vaxta gəldik, o təbii hadisənin səbəbini tapdıq, cəhlimiz getdi və ondan da sonra qorxumuz getdi, Allaha əqidəmiz də ondan da tamam olur. Bunların fikirləri budur. Bu şübhəni demək olar ki, marksistlər çox belə təmtaraqlı bir formada öz kitablarında camiəşünaslıq elminin naliyyətlərindən biri kimi elədilər, qələmə verdilər. Camiəşünaslıq elminin naliyyətlərindən biri kimi qələmə verdilər. Onu da nagah adamlardı allatmaqdan ötürü bir vəsilə kimi istifadə elədilər. Bu, bunların iradları və işqalları. Bizim cavabımız budur ki, əvvələn bu şübhənin mənası, məbnası, əsası, bu şübhənin məbnası və əsası bir dənə fərziyyədir ki, bəzi camiyyəşünaslar atıblar ortalığa və heç bir elmi dəlil bunun səhihliyinə yoxumuzdur. Yəni, bunun səhihliyinə heç bir elmi dəlil yoxumuzdur. Yəni, heç bir, bunlar ki, deyirlər, cahillikdən əmələ gəlir, sonra insan alimləşəndə bu təbiətin hadisələrinin sirlərini biləndən sonra, yəni elm gələndən sonra və
başlayırlar Allah'a əqidələri azalır. Madem sən elmin üstündə qurursan bu məsələni, onda nədir? Onda gərək sənə də biz elmi bir dəlil istəyək səndən. O da budur ki, sən dediğin bu fərziyyə ki, camiə şünaslar tərəfindən çıxardılıb ortalığa, ki insan cahillik və qorxu üzündən gəlib Allahı qəbul edir, buna bizim heç bir elmi dəlilimiz yoxdur. Nə kimya, nə riyaziyyat, nə fizika, nə həndəsə, nə coğrafiya, heç biri insanın Allah adında bir varlığa əqidə bağlamasını cəhalət və qorxuyla əlaqələndirələr və subut eləyələr olmayıb. Yəni bir kəlmə buna heç bir elmi, dəlilimiz yoxdur. Bu bir məsələ. İkinci məsələ, elə bizim əsrimizdə çox böyük alimlər və çox böyük mütəfəkkirlər Einsteindən tutdu, gəldi, getdi, harasına qədər vardılar. Bütün varlıqların illətlərindən də xəbərdardılar. Zəlzələ nədən baş verir? Yerin altında hansı proses gedir? Göyün guruldaması nəyin nəticəsində çıxır? İldırım niyə çaxır? Bu əsrimizdə və əsrimizdən qabağda da çoxlu bu cür alimlər vardılar və Allah Taala'nın həkim olan Allah Taala'nın da varlığına yəqini surətdə etiqadları da var. Yəni bu çəndedici şeyləri bilən adamlardan yer üzü doludur. Heç biri də Allah'ı inkar eləmirlər. Əksəriyyəti də Allah'ı qəbul edirlər. Əgər qərar olsaydı Allah'ı, təbii hadisənin illətini bilməmək Allah'ı tanımağa səbəb olsun, yalandan fərz eləyəsən, sonra ona inanasan, onda görə alim adamların heç biri nə olmaydı? Allah'ı tanımaydılar. Halbuki biz görürük ki, məsələ elə deyir, çoxlu, hətta təbiət şünaslıq alimləri var belə, ondan sonra geologlar var belə, zəlzələni də bilirlər, yerin qatını da bilirlər, üstünü də bilirlər, altını da bilirlər, amma Allah'a əqidələri də var, hətta bəzi halda, bəlkə də biraz çox hallarda onların Allah'a olan əqidəsi o sən necə deyirlər, avamların əqidəsindən daha üstündür. Bu da bir məsələ. Üçüncü, əgər bəzi hadisələrdən qorxmaq ya bəzi təbii hadisələrin illətlərini tanımamaqlıq Allah'a yönəlməyə səbəb olsaydı və Allah'ı tanımaqlığa gətirib çıxarsa da bunun mənası bu deyir ki elə bil Allah Taalanı tanımaqlıq cəhlin və tərsin istehzalı olsun, məhsulu olsun. Baxın, hətta desək ki bir para hadisələr və bir para təbii illətlər görürsən Allaha sığınmağın nədir? Səbəbi olsa adam qorxur, təbii deyir, insan qorxan kimi Allaha çağırır. Elə ya bir şeyi bilməyəndədir Allahı əlam. Bu qəbul. Əgər həqiqətən bunlar səbəb olsa da belə, amma bunun mənası bu deyir ki, elə Allahı tanımaqlıq sırf cəhlin və nəyin qorxunun məhsuludur. Belə deyil. Bu, qorxmamışdan qabaq Allah'ı tanıyırdı. Özdə buna da dəlilimiz budur ki, çox yerdə, çox duyğular, psixoloji duyğular, məsələn, ləzzət tələblik, şöhrət tələblik, kimi şeylər gətirir insana, səbəb olur elmi, fənni, fəlsəfi çalışmalara başlasın və o cəhətlərdən naliyyətlər əldə eləsin. Vəli, bu şəhvət üzündən, şöhrət üzündən, ləzzət üzündən həmin bu elmi məsələyə iqdam eləyib, sonra bu elmin aliyyəti ələ gətirməliyik, bu elmə bir ziyan gətirsin. Baxın, misalda bu cürə dedir. Yəni, bir adam şan şöhrət üzündən ki, məni dünyanın hamısı tanısın, gəlir bir dənə elmi məsələni götürür, kəşf edib, bir şey işığı yaradır, çıxardır ortalığa. Kötücündə bunun
şöhrət tələbli də olsa, bu işığı çıxartdı ortalığa. Müvəffəq də oldu. O duyğu bunun bu ixtirasında heç bir zədə və əsər qoya bilmədi. Biz də əgər elə əvvəldən fərz eləsək ki, məsələn, fərz budur ki, biri qorxudan ya cəhalətdən Allaha sığışıb və Allahın adını Allah qoyub və başlayıb ona etiqad bağlamağa və yavaş-yavaş da həqiqətən bu Allahı qəbul edib, qorxu da qalıb tərəfdə, cahillik də qalıb tərəfdə. Yenə bunun əqidəsinə heç bir ziyan gəlməz. Bunu sən hürkütdün, gəldi məsələn, qaçdı, qovdun, qaçdı, gəldi, çıxdı bir dənə bulağın üstünə, susundan yanırdı, su içdi. İndi bunun su içməyinin burada və bu suyu tapmağının nə iradı var? Baxmayaraq ki, kötüyündə sən onu qovmuşdun, qorxusundan qaçmışdı. Məlum. Və yaxud məsələn, biri bir xəzinə axtarır, düşmən də onu qovur. Gəlir, gizlənir bir çolun dibində, düşmən keçəndən sonra qorxusundan orada gizlənir. Baxır, görür, xəzinədir budur. Nə pisliyi var ki, bu axtardığına çatdı, baxmayaraq ki, bura gəlməyi düşməndən qorxmağından ötürüdür. Ondan da əlavə, olar ki, Allah Taalanı dördüncüsü varlıq aləminin yaradanı hesab edirlər və deməli, illəti məchul olan varlıqların yaradanı hesab edirlər, sizin nəzərdə olsun, bir dəstə adamlar bunun illətini tapa bilmirlər, deyirlər, bunu Allah yaradıb. Hətta əgər onların təbii illətlərin tapandan da sonra imanları azalmır. Yəni, o şəxslər ki, deyirlər, görək Allah Taala nə edib, bunu Allah yaradıb. Təbii illətini tapa bilmirlər, deyirlər, pəs bunu Allah yaradıb. Sonra 10 ildən sonra gəlirlər, görürlər ki, hə, bunun təbii illəti istiyinlə soyğun buna dəyməsindədir. Yenə də onlar Allah əqidələrini azaltmırlar. Deyirlər, şükür o Allah ki, istiyinlə soyğu növbə ilə buna verib və bu da dönüb daş olun, məsələn. Belə, imanları zəifləmir, Allaha olan əqidən də heç bir etibarı əldən getmir, yəni etibarsız olmur. Çünki həqiqət budur ki, Allah, bir dənə də məsələ bundadır ki, bir misalda deyə bilərik ki, doğrudan ki, bunların əleyhinə bir dəlildir, əgər cəhalət və qorxu Allaha tanımağa vasitə olsaydı, onda dünyanın ən cahil adamları və ən qorxaq adamları gərək Allahın ən mümin bəndələri olaydı. Amma biz görürük ki, Allah, din, İslam nədir? Cəhalətlə, qorxu ilə daim mübarizə aparır, qorxaq adamları məzəmmət edir, cahil adamlara da cəhənnəm müjdəsi verir. O Allah ki, cahil və qorxaq adama cəhənnəm müjdəsi verir, necə ola bilər ki, o Allahın tanınmağında qorxunun və cəhalətin rolu olsun? Və sallallahu ala səyyidina və nəbiyyina və alihi tahirin.